Seni gözleyip durmaqdan yoruldum ey dan ulduzu. Uzaq üfüklərə göz gəzdirməkdən az qala kör oldum ey dan ulduzu. Öksüz taleyim tək geciktin nədən? Karvan qıran doğdu görünmədin sən. Oxşatdım, yanıldım, könül verdim mən. Bilmədən vuruldum ey dan ulduzu. Arxasınca qoşdum sonsuz bir yola. Hər addımda tuş gəlincə bir kola. Qaranlıqda çox baxındım sağ sola. Hər yana vuruldum ey dan ulduzu. Biz bütün yorulub gücdən düşərkən bir ulduz parladı uzaq üfüqdən. Bu görünən səndin, artıq gəldin sən. Axır səni buldum ey dan ulduzu. Bahar oldu güneş, şöylelenip nuru saçır. Qar erir, seller akır, ot göyerir sehrada. Yeni çıkmış, güle baktıca da bülbül dil açır. Gül budağına konup, nəğme okur azade. Dereler, dağlar, ağaclar, yaşıl, elvan her yan. Her beser kalet etlesle bezenmiş gülşen. Bu ne kudret ki ona olmama olmaz heyran. Havligin kudreti bi heddine ehtem ehtem. Bağa bak, bostana bak, bahçaya bak, gülleri gör. Gülü gör, bülbülü gör, zevk apar dünyadan. Havligin kudretini bil. Bu yaranmışları gör, yatma dur bak, gökrel gafleti bir pervaden.